Gəncədə bıçaqlanma hadisəsi baş verib. Hadisə şəhərin sahil küçəsində qeydə alınıb. 1979-cu il təvəllüdlü Anar Hüseynov bıçaqlanma diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Xəstə dərhal əməliyyat edilsə də onun həyatını xilas etmək olmayıb. Hüseynov xəstəxanada ölüb. Məlumata görə Anar Hüseynov tanışı Ramil Hüseynov tərəfindən bıçaqlanıb. Hadisə yerinə şəhər prokurorluğunun və Gəncə şəhər baş polis idarəsinin 2-ci polis şöbəsinə əməkdaşları gələrək müvafiq araşdırmalar həyata keçirib. Qətli törətməkdə şübhəli bilinən Ramil Musayevin yerinin müəyyən olunaraq istintaqa təhvil verilməsi istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.